Bir daha hoş gördük değerli tamaşaçılar, değerli masada sizlerle birlikte olacak ikinci bölümde ve söhbətləşəcəyik. Bu mövzu çərçivəsində ki, İran adlanan ölkənin apardığı siyaset, xarici siyasette çalışır ki desin ki her şey normaldır, her şey yaxşıdır, hamıyla danışırıq. Hatta Amerika belə mesaj gönderir ki, gəl bu nüvə razılaşmasını həll eləyək. Biz çox girişmirik bu işlərə. Və mətn də hazırlanıbdır. İstəsək, lap günü sabah onu imzalayarak. Amma bu tərəfdən də görürsünüz ki, Amerikanın Xarici İşlər Naziri deyir ki, bu rejim qatildir, bu rejim cinayətkardır, bu rejimə qarşı ciddi addım atılmalıdır. O tərəfdən görürsünüz ki, Almanya dövləti, Britaniya dövləti, İtalya, digər o ölkələr, İsland və s. gəlirlər, deyirlər ki, insan haqları pozulur bu məmləkətdə. Bu rejim öz vətəndaşlarını güllələyir, öldürür və s. Ona görə də qətnamə qəbul olunmalıdır. Bir qətnamə qəbul edirlər və deyirlər ki, bir komitə yaransın, həqiqətlər aşkar olsun. Bu ölənlər kimlərdir, necədir, yaşı necədir və cinsiyyəti qadındır, kişidir, uşaqdır, siz bilirsiniz. Yəni 7-dən 70-ə öldürürlər. Çox təəssüf. Və təbii ki, bunun qarşısını almaq lazımdır. Keçənlərə nisbətdə, keçən etirazlara nisbətdə biz görürük ki, bu məsələyə ciddi baxılır və bu haqda danışacaq. Dünya dövlətləri bu Molla rejiminin küncə sıxışdırılması məsələsini artıq başlayıblar, başlamayıblar. Sıxışdıracaqlar, sıxışdırmayacaqlar. Ya yenə də o müəyyən o iqtisadi maraqlar, digər maraqlar gəlib hər şeyi örtbastır eləyəcək. Xoş gördüyü Sayın Çingiz bəy, Sayın Maşallah bəy, bir daha sizi verilişimizin ikinci bölümündə yenə də sizlərlə olacaq, söhbətləşəcək bu mövzu çərçivəsində. Sayın Maşallah bəy, siz yaxın günlərdə bilirəm ki, Cenevrədə idiniz. Orada bir toplantı var idi insan haqları ilə bağlı. Ondan öncə elə orada bir qətnamə qəbul olundu. Biraz bu haqda mümkünsə deyin və sizin oradakı iştirakınızla bağlı da deyin. Jala xanım da orada idi. Digər bizim faallardan da orada var idi. Ümumiyyətlə yanaşma necədir? Sırf insan haqları ilə bağlı demeyək, bütövlükdə bu rejimin mahiyyətinin ifşa olunması ilə bağlı. Yəni əvvəllər sanki bu rejimin o məmurlarının ya o adamları ki göndərirdilər, müdafiə eləsin ki, yox, hər şey yaxşıdır. Bu dəfə onu fərqli baxırlar, daha gülünclə qarşılayırlar. Deyirlər ki, səhv eləməyin, yalan deməyin. Boş ver sen otur yere gör cemaat ne deyir. Siz öyle bir şeyleri hissediniz mi davranışlarda? Buyurun. Bəli, Sadık Bey. Sadık Bey, biz ərk cəmiyyatında bir iş bölümü aparmışıq. Qərar olub ki, mən çox cüziyyata getməyəm, Jala xanım özü olaraq zədələm. Amma hər halda o külliyyatından deyə bilirlər. Ayın 24-də, yəni noyabrın 24-də ki, o komiteyi həqiqət yap cələsəsi təşkil olmuşdu və o komiteyi həqiqət yap səs verildi. O gün Jale xanım var idi, Cenevdə idi, amma mən orada üzrüm yox idi. Onun dediyinə görə nə tək o insan haqları qruplarının beslahı, ONG-lərin məsulları, əz cümlə xudu Jale xanım orada ağlayırmışla xoşallıqlarından, bəlkə bəzi diplomatlar da ağlayırmışla. Yəni o diplomatlar ki, Cümhuri İslami onların ölkələrin xərabiyə təbdil eləyibdir. Onlar da ağlayırmışlar ki, bu xoş şartlıqlarından ağlayırmışlar ki, belə bir imkan yarandı ki, bundan sonra Cümhuri İslamını beynəlmiləli məhkəmiyə çəkmək olar. Biz bir 6 nəfəri heyətdə, Ərk cəmiyyətinin bir 6 nəfəri heyəti dekabrın 1-i və 2-si Cenevdə idik, danışdıq. Orada da danışanlar vaxtı məsələn
biridir de rejim Cumhuriyet İslami. İran numayendeleri ellerini kozuyordular, çırpırdılar bizim üstüne. Reis'e dediler bunu katil acınan tıpkı kanun bu gerek. Düz kelimelerden istifade ediyor bu rayet eləmirlər. Vəli rayet deyirdi, cazıverin sözünü desin, cemaat burada tənha bir yerdir ki eləyə bilir, azadana danışsın və siz öz məmləkətinizdə ixtinak yaradıbsınız, onu bura gətirə bilməsiniz. Həm Cengiz bəy işarə eləyən kimin Araz bəyin danışığında belə bir vəziyyət qabağa gəldi ki, İran nümayəndələri yumruqların çırpırdılar, mizin üstüne ki bunu qət eləyin, həm də Əbu Şərifin danışında. Əbu Şərifin danışığında əslən çığırdı, durdular, az qalırdılar, tökülsünlər heyət rəisənin başına ki, bu bunlarla teröristdirlər filan, Behman bunların haqqı yoxdur burada olsun, vəli rəisi cələsə ondan, Əbu Şərifdən dif elədi. Dedi ki, onun da haqqı vardır danışsın, onun da haqqı vardır istəyin bəyan eləsin, sizin təhəmmülünüz yoxdur. Və calibdir ki, Cumhuriyyət İslami yumruğun mizlərə döyəndə o biri tərəfdən, məsələn, o danışanlar ki, Cumhuriyyət İslamiyə hücum eləyirdilər, ciddi hücum olanda çəpi çalırdılar. Erkin nümayəndəsi də danışanda salonda bütün çəpi çalındı ki, bunlar bu vəziyyətdə dərbağa Cumhuriyyət İslamının mövcudiyyətin sual altına aparırlar vəziyyətin. Çünki Erkin nümayəndəsi əsasən faktorların üzündə, məxsusən Təbrizdə, Ərdəbildə o həmvətənlərimiz ki, tazalıqda öldürülüblər və işkəncə olublar, onlardan da gətirildi və çox istiqballa müvacib olurdu. Mən, bilirsiniz, Sazman Milalim bir tane imkanı vardı. Ən münasib yerdir lavuçuluq üçün. Onlar ki, xarici dil bilirlər, onlar çox yaxşı eləyə bilirlər. Dövlətlərin nümayəndəsi ilə, ayrı məmləkətlərin NGO-ları ilə təmas tutsunlar və təcrübə mübadilə eləsinlər ya BNO-i dərbağə o təbliğatı imkan yaratsınlar o vəbətdən. Mənim bərdaşdım bu idi ki, əsasən Şurayı Hüquq Bəşərin cəvvi 24 noyabrdan bu yan tərəfə 180 dərəcə dəyişilibdir. Ondan qabaq dövlətlər idilər ki, orada sözləri geçirdi. İndi NGO-lardırlar ki, sözləri geçirdilər. Və dünya ictimaiyyəti və xarici ölkələr İran rabitəsində İranın hakimiyyətin müxaliflərinin dalısında dururlar. Aşkar o surətdə. Yəni bu kiçik bir vəziyyət də ki, qabağa gəlibdir. Məncə biz gərək o imkanatımızı mütəmərkiz eləyək hüquq-u bəşər rabitəsində. Çünki hüquq-u bəşər indi Cümhuriyyət İslamının paşneyi aşılıdır. Əsas o zərbə yiyən yeridir. Qadınların rabitəsində, uşaqların rabitəsində, şikəncə vermək rabitəsində, azadlıq olmamaq rabitəsində, mətbuatın xəfəqanı. Bunlar hamısı hüquq bəşərə mərbut olur. Məxsusən milli hüquqları əzmaqda və təbizdə. Cümhuriyyət İslamının qanun əsasında, məmulən dünyada qanun əsası sənəd-i vifaq-ı millidir da. Yəni bir cür yazarlar ki, o məmləkətdə yaşayanlar hamısı onu qanunu qəbul eləsinlər və vifaq, vəhdət yaratsın millətin arasında. Cümhuriyyət İslamının qanun əsasında 12 dənə əsası təbiz vardı. Arvad kişi ilə bərabər dayı, müsəlman qeyri-müsəlman ilə bərabər dayı, şiə-sünni ilə bərabər dayı, malla qeyri-banlı ilə bərabər dayı. Belə say geçsin da vəziyyəti 12 dənə belə bir zat var ki, bu əsasən belə bir bombe saatidir ki, bu sistemin içində günbəgün ləhzə infiqarı yetişir. Ondan ötürü ki, bu qanunla 21-ci əsrin bu nəsli cədidinə bu məmləkəti idarə eləmək olmaz. Yəni, gərək radikal dəyişiklik olsun orada, qanun əsası pütö pozulsun, ayrı bir qanun mənşur beynəlmiləli hüquq bəşərin əsasında yazılsın. Bəli, burada Sayın Çingiz bəy,
biz hem de görürük ki rejim gaddarlığından el çekmir. Yani verilen raporlar orada zindanlarda işkencelerden tutun, onlara yani hatta genç, az yaşlı, yeni yetme insanlara o cinsi tecavüzler var. Onları ele eleyirler ki mesela eğer yaralıdırlarsa müdava olmasın, hekime gitmesin ve infeksiya olsun onların bedende ufunet etsin ve sonra da eve bırakırlar, o da hekim dava derman da ona çare olmur ve ölürler. Bazılarına görürsünüz ki ona tecavüz olunduğu için özünü yükseklikten atır ya derman yer ya herhalde bir növ özünü intihar eleyir. Ve indi biz görürük ki birçok genç hanımlar, genç kızlar zindanlardadırlar, işkence görürler vesaire ve birçok hallarda ailesi ondan haber tutabilir. Yani əməlli başlı 21. əsrdə bir insanlıq dramı İran adlanan o ölkədə yaşanır və biz gəlirik Azərbaycan məsələsinə, Güney Azərbaycanda Təbriz, Ərdəbil, Zəngan, Urmu, Həmədan, Kərəz, Tehran bu məsələlərin orada yaşayan azərbaycanlıların durumuna baxanda məsələ 2 qat, 3 qat ağırdır. Aylar haqqını öldürdülər. Onun öldürdüler ama günah belə deyək də, günahı boynlarına da almadılar. Atasını məcbur elədilər ki desin ki yox mənim kızım gedib özünü atıbdı damla. Yaxşı bu əgər intihar eləyibsə niyə qəbrini dağıdırsınız? Aparırlar o uşağın belə o cavan kızın qəbrinə gül qoyurlar. O gülləri o adının orada olmaz. Onları vurup dağıdırlar. Yani qəbirlər təhqir olunur, insanlar təhqir olunur, insanlar alçaldılır. Sözü uzatmaqda bu çok dertli bir mesele olduğuna göre adam demeden durabilmir. Bu 21. əsrdə Maşallah bəy bir sıra meseleleri dedi ki, yeni qətnamələr, yeni beynəlxalq məhkəmələrin qurulması məsələsini necə görürsün? Bu gerçəkdən baş verəcək ya yenə də o bəzi mənafiələr gəlib buna mane olacaq? Buyurun. Bəli, təşəkkür edirəm. Şübhəsiz ki, bu baş verəcək. Şübhəsiz ki, bu baş verəcək. Çünki İran adlanan coğrafiyada hakim qüvvə 43 ildir bütün yani bugüne kadar insan değerleri, insan hakları, azatlıkları ve insani değerler dediğimiz, çağdaş değerler dediğimiz hiçbir megam yoktur ki onları ayak altına alıp ve ayağı altında ezmesin. İnsanların heysiyetinden tutmuş, insanların ne bileyim abrından, hayasından tutmuş da en yüksek seviyedeki haklarına kadar bu rejim ve bu rejimin çok üzü sirem şımarttığı, sırtıklaştırdığı bir sıra kesimler, bir sıra kuvveler artık özlerini o yerde görürler ki insan hayatından, insanları özlerinin mülkü, malı kimi tesevvür elemeye çalışırlar ve hesap edirlər ki her kimse bunlara ne eş ne diyebilmez, kimse bunlara eş ne etmemelidir ve dolayısıyla bütün dünyanın düzenini iddia ettiği, en azından iddia ettiği düzeni bunlar əməlli başlı sorğu əlaməti altına aparıblar. Yani deyir ki, mən Xarici İşlər Nazirliyi deyir ki, mən Komiteyi Həqiqət Yap Araşdırma Komissiyası yaradılıbdı. BMT'nin yani İran'ın özünün de üzv olduğu BMT'nin insan hakları kurumu Komiteyi Həqiqət Yap yaradır. Xarici İşlər Nazirliyi deyir ki, mən onları İran'a bırakmayacağım.
Ve bunu illerledir eləyir. Ve bunu 43 ildir bu süreç devam eləyir. Ve bu süreçte təəssüflər olsun ki, bir sıra dövlətlərin, o cümlədən Avropa dövlətlərinin əsasən maddi maraqları, maddi mənfəətləri ucbatından bunların bir çoxuna səs çıxatmayıblar və yaxud səs çıxatsalar da sadəcə kağız üzərində qalıbdır və çox məhdud bir şəkildə bu gerçək. Artıq 85 milyon bağırır. 85 milyon çığırır və bu 85 milyonun bağırtısı bütün dünyanın vicdanını sızladır. Bütün dünyanın qulaqlarını kar edir. Və buna artıq göz yuma bilməyəcəklər. Necə ki ilk dəfə olaraq bir ölkədə insan haqlarının pozulması ilə bağlı acil toplantı çağırdı BMT'nin İnsan Hakları Təşkilatı. Hərçənd ki, burada müzakirə olunan, burada əsasən vurgulanan məsələlər bütün insan hakları pozuntularına cavab verəcək dərəcədə deyildi. Sadəcə olaraq bu son 2 ay yarımın içərisində baş verən bir sıra cinayətlər burada daha çox öz əksini tapdı, öz orada səsləndirildi. Sadəcə bunu ifadə eləməyə çalışıram ki, bu müsbət hal olmaqla bərabər və bir sıra dəyişikliklər düşüncələrdə, fikirlərdə bir sıra dəyişikliklər olmaqla bərabər nə BMT-nin İnsan Haqları Təşkilatı, nə Beynəlxalq Əfv Təşkilatı, nə digər təşkilatlar insan haqları anlayışını məhdudlaşdıra bilməz. İnsan haqları anlayışını panoramizm düşüncəsi içərisində dəyərləndirə bilməz. Əgər bir 7 yaşında uşaq öz ana dilində təhsil ala bilmirsə, bu insan haqları pozuntusudur və buna hər kəs cavab verməlidir. Buna Beynəlxalq Əfv Təşkilatı da özünün qəbul elədiyi sənədlərə görə, buna BMT-nin İnsan Haqları Təşkilatı da və insan haqlarından danışan hər kəs bu məsələlərə laqeyd qalmamalıdır, biganə qalmamalıdır. Bu 7 yaşında uşaq öz ana dilindən başqa bir dil bilmədiyinə görə təhqir olunursa, bu insan haqları ihlalıdır və buna dünya münasibət bildirmək məcburiyyətindədir ya da özü-özünü açıq bir şəkildə ifadə etməlidir ki, mən özüm-özümü inkar edirəm. Çünki millətlərin haqları, milli haqlar insan haqlarının ayrılmaz tərkib hissəsidir. Üstəlik soyqırım uygulanırsa, bilmiyorum. Bəli, burada millətlər yox edilir, burada mədəniyyətlər yox edilir, burada sadəcə insanlara güllə açılmır, burada insanlara sadəcə təcavüz olunmur, burada millətlərin haq və hüquqlarına təcavüz olunur. Və bu, təəssüflər olsun ki, Sayın Maşallah bəy bunu çox daha dəqiq bir şəkildə vurguladı. Orada BMT'nin İnsan Hakları Təşkilatının gözü önündə bir sıra nə bilim çağdaşlıqdan nəsibini almamış. İnsan durur deyir ki, insan haklarının bu qismini danışa bilərsiniz, bu qismini danışa bilməzsiniz. Və özlərinin adlarını qoyurlar üzdən iraq demokrat. Və bu, dünyanın gözü önündə baş verir. Mənə elə gəlir ki, dünya artıq dünyanın vicdanı sızlayır və dünya siyasətini formalaşdıranlar bu sızlayan vicdanların qarşısında artıq acizdirlər. Maşallah bəy, Çingiz bəyin vurguladığı məqamlar gəlib, gerçəkliklərdir və bu gerçəkliklər artıq görülməlidir, işə keçilməlidir. Bu qədər, yəni 70-80 ildən çoxdur insan hüquq və azadlıqları artıq bir çarçubda, bir sazmanda, bir təşkilatda
onun konvansiyonları, cürbercür o mekanizmleri vardı ama biz görürük yine de İran adlanan ülke kimi gaddar, diktatör, faşist rejimler mövcuttu. Öz vətəndaşlarına istediği zulmü eləyir ve bu günleri 21. əsrdə o beynəlxalq hüquq, insan hüquq ve azadlıqlarını təmsil eləyən binanın içinde belə yumruğunu sizin de dediğiniz kimin o masaya vurur ki, niye insan haklarından danışırsınız, niye pozulmuş hüquqlarınızı gündeme getirirsiniz? Sözümün canını bu şekilde istəyirəm izah edeyim ve size bir sual. Bu ki rejim eğer fikirləşir ki yenə her şeyi güc üzerinden. Mesela bu taraftan der ki nüvə anlaşması meselesinde bazı bilgiler budur ki artık İran üzere Atom Enerji Agentliği yani Ajansı Atomisi onun məsulu deyir ki, İran adlanan ölkə getdikcə uraniumu zənginləşdirir. Daha da zənginləşdirir və bu 90%-a yaxınlaşdırır. Onun neçə kilo artıq buna əli çata bilər və nüvə bombası düzəldə bilər və İran bir belə təhdid edir. Bir başqa cür biz görürük qonşu ölkələri təhdid edir. Terrorla təhdid edir. Hərbi manev keçirir. Azərbaycan dövlətinə görürsünüz indi Qarabağa 14 terörist göndəribdi. Bu şəkildə nəyi sübut eləmək istəyir? Və bu məsələlər necə yanaşılacaq? Maşallah bəy. Sadıq bəy, Cümhur İslami o Ali Xamneyinin məxsusən özü nəinki istəmir diplomasiya əhəmiyyət versin, istəmir beynəlmiləli qəvanini qəbul eləsin, bir sıra addımlar atır ki, 100% Cümhur İslamının zərəlinə qutulur. Məsələn, Ukrayna davasında Cümhur İslamının Rusiyanın dalısında durması çok büyük bir tehlikedir Cumhur İslamının mevcudiyetine. Ta o güne can ki bu mesele yokudu. İttihadiye Avrupa ile yumuşak geçinirdi Cumhur İslamıyla. Ta ticaretlerin eləsin, nə işlerin görsün, nə və Cumhur İslamı da səy eləyirdi. Avrupa'dan Amerika müqabilində istifadə eləsin. O gündən ki İran mesela paslar yolladı Cəzirə-i Krimiya. O gündən ki drone verdi Ruslara və müşəxəs oldu ki kamilən daha bu xırxırasına can cəngi Ukraynada batıbdı. Avrupalılar təhdid hiss elədilər. Geçmişdə Avrupalılar narazı idilər ki İran qonşu ölkələri bisibat eləyir, təhdid eləyir və cahdan buna bir etiraz eləyirdilər. İndi özləri hiss eləyirlər ki, Cümhuri İslamının təhdidi dahi Əraqda, Suriyyədə, Lübnanda dahi, bəlkə Avrupanın içində Avrupanı təhdid eləyir bu vəziyyətdə. Ona görə də nüvə məsələsində Bərcamı imzalamaq moridində o gündən ki Avrupalılar dərbağa mövqe tutublar. Amerika istəyir elə Bərcam dubarədən ehya olunsun. Avrupalılar da istəmirlər. Onun da istilat dosiyasını bağlayıblar vəziyyətində. Yəni, hətta özləri, mən bir məqalə oxudum hökumətin öz saytlarının birində, yazmışdı ki, rəisi iş üstə gələndən sonra ən böyük iştibah siyasət xaricidə Ukrayna davasına daxil olmalıdır. Ki mövcudiyyəti Cumhuriyyət İslamını xətərə salır. Mən qabaqcada burada demişəm, Rizaşah da o cürüsü bir biləxərə bir savaş qəzzağıdı, İngilizlər gətmişdilər iş üstünə filan beyman. O günkü görürdü Hitler qüvvəlidir, getdi Hitlerə tərəf ta desin ki, mən amili İngilizdəyirəm. Vaxtı esas xətər elədilər ki, İran gedir Almana tərəf,
Müttəfiqin gəldilər, İran işgal elədilər, yapışdılar izə Şahın qulağından, onu atdılar Cəzire-i Muristə, təbii qaha vəziyyət. Bu imkan yenə vardı. Bu imkan yenə vardı ki, Cumhuriyyət İslamını bir xatir əyəcəncə Ukrayna. Devam tapa ve tosa tapa Avrupa'nı ciddi surette tehdit ediyor. Birinci mesele budur ki, Cumhuriyet İslamını mümkündür nizami şeyle Xunsa eləsinler. Mesele buradadır ki, indi Ukraynalar özleri o hazine xəsarati ki, Rusiya Ukrayna vuruptu, onu neçə 100 milyard beraber deyiblər. İranı da deyilləcək bu xəsarəti, əgər sülh olsa bu xəsarəti cəhə İran da verər. Çünki əsas bir seri yerlər İranın dronlarından təxrib olubdur və İran da gərək versinlər o təxribatı abad eləmək üçün xəsarət verər. Bəlkə də məsələn illər boyu İran hətta hökumət dəvəz olsa İran məcbur ola o xəsarəti verir, çünki biləxərə hökumətə mesela bir məmləkətin cürmü hesabı olunur o məsələsində. Bunun rabitəsində Cumhuriyyət İslamının iki dənə müttəhidi var beynəlmiləli, biri Çindir, biri Rusiyadır. Rusiya indi özü batlığa düşüb Ukraynada, heç də eləyə bilməyəcəkdir. Cumhuriyyət İslamın dalısından gələnməyəcəkdir. Vəli Sərkublarda böyük rol oynayırlar. Keçən həftə Nikolay Patroşov, rəis Şurayı Əmniyyət Federasyonu Rusiya gəldi Tehrana və Əli Şəmxani, rəis Şurayı Əmniyyət Cumhuriyyət İslamı ilə mülaqat elədi. Müşəxxəs olubdur ki, Ruslar biləxərə 100 il Sərkub təcrübələri vardı. Müxtəlif şivələrdən istifadə edirlər, təzahürat şəhrini, qiyamai şəhrini Sərkub eliblər ki, Sovet dövründə, ki, Sovet dövründən bir yan tərəfə diktaturi sistemdə bu Sərkubları idamə veriblər və o gəlib bir seri məşvərət verməğa və bəğeyr az o əbzari ki, Ruslar istifadə edirlər təzahürat Sərkub eləməğa, onu da satırlar Cumhuriyyət İslamiyyə. Ənvay şeylər satırlar ki, bəzi məsələn paintball indi çox Tehran'da istifadə olunur. Paintball bir cür plastik güllələrdirlər ki, şillik eləyirlər, gedir dəyir təzahür eləyənə, onun bədənində dəyəndə o çünki plastikdə bədənəsi partlayır və rəhli eləyir. Sonra mütəvəccüh olurlar ki, bu biləxərə bu təzahüratda idi, polisin qabağında idi. Gedirlər tuturlar da, deyirlər sən oradaydın, gizlədə bilməsən. Müdafiə bunu yaxından vuranda öldürür. Yəni bu əgər 5 metrdən 10 metrdən vurulsa, birinin başına dəysə ya ürəyinin başına dəysə öldürür. Necə ki saçmaya tüfəklər vaxtı yaxından vururlar, öldürür o babətdən. Ayrı şeylərdə istifadə edirlər Ruslar, məsələn ənvai şok dəstgahları ki vardı. Şok elektrikçi veren ki Ruslar vəsi surətdə Cumhur İslamiyyə satırlar. Yəni bir dənə bazar təbdil olubdu dərvağa Cumhur İslami Rusiyadan bu Sərkub üçün vəsail alır hər lahasdan. Mütar Rusiyə eləyə bilməyəcək ki Cumhur İslamını nəcat versin. Çin də hazır deyil Cumhur İslamiyyə görə bir cəngə varid olsun. Onun əsasında Cumhuriyyət İslami hətta qonşu ölkələrindən də dərgəri nizamı tapsa, heç qonə himayəti nizamısı yoxdur vəziyyət. Əlbəttə daş atır bir yana. Görürsünüz ki, Pakistanı təhdid eləyir ki, sən niyə gəlirsən Azərbaycanla bir yerdə manovr verirsən, o yan tərəfdən niyə Ceyhülədlə Bəlutistanda pənah veribsən. Ərəbistanı təhdid eləyir, müstəqim açıq təhdid eləyirlər ki, bu televizyonu açıbsan, cemaati təhrik edirsən, bunun cevabını verəcək, sən xaneyi şişeyde oturubsan, sındırırıq. İsrail'in ticareti gəmisin, neft gəmisin, dronla vururlar, onu təhrik eləsinlər bir şeye. Ərağı zat tapıbla bir miqdar zayıf tapıbla, gündə o şimal Ərağı bombarın eləyirlər. Mütə bu Azərbaycan rabitəsində və Cənubi Qafqazda əgər Cumhuriyyət İslami
bir hatayı stratejik eləyə. Orada bir addım ata ki, istəyə qudrət görsə də, Cumhuriyyət İslamı batdı. Yəni, Türkiyə ilə dərcil olub, NATO ilə dərcil olub. Təcrübə, cəngi görmüş, ərtəş Azərbaycanla tərəf olub. O tərəfdən, daxil İranda 30-40 milyon Azərbaycanını dərbağa qeyrətin təhrik eləyəcəkdir. Budur ki, bu iqdamat üçün Cumhuriyyət İslamı eləyir. Ümumiyyətən, həmsələrin rabitəsində bundan ötürdü ki, daxili məsaili təhdişlərə qərar versin. Bir şey oxudum, orada yazmışdı ki, əsasən, İsraili təhrik eləyirlər ki, İranın mənatığı atomusuna həml eləsin. Yəni, Cumhuriyyət İslamı özü İsraili təhrik eləyir ki, gəlsin, məsələn, bir muşaqla ya dronla bunun o atomu mərkəzlərini vursun. Tabular bəhrəvərdarlıq eləsin, nə desin, gördünüz, bu təzahüratı yola salmışdılar ki, düşməni xarici gəlsin, bizim, məsələn, məmləkətimizi dağılsın, beni o il əhqarımımın münharif eləsin. Mütləq bu qarayısı yoxdur, çünki heç inam yoxdur bu hakimiyyətə. Hər nə mənə deyiri, cəmaat onu əks təbir eləyirlər. Yəni, eyni o Amerikanın məsələsidir. O qədər məcbər Amerika dedilər, o qədər Amerika pərçəmini yandırdılar. Görürük ki, timi futbolu Amerika, timi futbolu İran şikəs verəndə cəmaat çıxır təzahürata şadlıq eləyir və yəni belə bir nəticə verildi ki. Həm də belə bir şuar var idi. Maşallah bəy, deyirdi ki, düşməni ma həmincaz, duruq mu gən Amerika? Düşmənimiz buradadır, yalan deyirlər Amerika. Hamma bilir, hamma bilir ki, əslən bu din deyiləm, düşməni xarici deyiləm, İslam deyiləm, bunlar hamısı yalancı bir sözlərdirlər, ancaq istəyirlər bunlar qudrəti saxlasınlar. Məsələ buradadır ki, o Abbas Abdinin bir Twitter-ini oxudum mən, çox cəlib idi. İntiqad eləmişdi ki, bəhsizlərdən 5000 nəfər yollayıblar Qətərdə geçsin, Bəsdələk Cumhur İslamının timindən dif eləsin. Özü də əvəz adamlarda gördüq əslən zat. Müqayisə eləmişdi onu ki, cəmaat könüllü dav tələbana gedirdi cibiyə, canından geçirdi ki, məmləkətdən dif eləsin. İndi nizamdan dif eləmək üçün bəhsizcilərin hərəsinə filan qədər xəş qoyurlar, aparırlar ki, Qətərdə bu timi futboldan dif eləsin vəziyyətim. Deyir, hardan gəldi, xara yetişdik. Məmləkətdən dif eləmək təbdil oldu futbol timindən dif eləmək və əsasən məmləkətdən dif eləmək təbdil olub nizamdan dif eləmək. Tamam əbzar mesela hifz-i nizam üçündür. Mütləq məmləkətə can yandıran yoxdur. Məmləkətdə veran qalıbdır və günbəgündə vəz xarablaşır. Sayın Çingiz bəy, bu mövzu çox ətraflıdır, genişdir. Çünki bu rejim həm terora cəhd edir. İndi məsələn, bəzi verilən bilgilər vardı ki, İspaniyanın bir xəbər ajansı verildi ki, Kolombiyada yəhudilərin öldürülməsi ilə bağlı, terror olunması ilə bağlı İran adlanan ölkənin o sipahi qoçunun bir göstərişi olubdu, orada adamı yaxalayıblar və s. Bu tərəfdən, maşallah bəy dedi, o Kırıma dronu göndərib, yəni orada o adamları, mühəndisləri göndəriblər ki, o dronun idarə olunmasını ruslara öyrətsinlər, ruslara dron satır. Bu tərəfdən də Qarabağa gəliblər. Xankəndiyə gediblər, Azərbaycan dövləti o gedənlərin 14-ünün adını açıqlayıb. Sizcə bu bir təzik metodu ola bilərmi ki, gələcəkdə Azərbaycana terror əstirsin? Çünki bu işin içində Asala var. Siz bilirsiniz ki, Ermənistan İran adlanan ölkədə xüsusi bir yer tapıbdı illərdir. Orada yaşayan ermənilərə hər cür şərait yaradılır. Hətta ermənilərin, orada yaşayan, İran adlanan ölkədə yaşayan ermənilərin kitabları və dərslikləri Daşnaksiyon və erməni asala terror ideolojisi əsasında
öğretilir. Yani tarihti, ümumiyyətlə o dini, ideoloji, digər kitabların mahiyyəti bu özlərinin yazdığıdır. Yəni terror düşüncəsi, terora yanaşmaq və bunu indi istəyirlər o Xankəndidə də bir şeylərə çevirsinlər. Sizcə bu kimin təhdidlər dünyanı susturacaq, qonşuları susturacaq qədər artıq davam edəcək mi? Buyurun. Bəli, təşəkkür edirəm. Mən məsələ bu İran inqilabı qələbə çaldıqdan sonra və ya bu faciə o coğrafyanın başına gəldikdən sonra İran İslam Cumhuriyyəti adında bir faciə o coğrafyada insanların başına gəldikdən sonra 57-ci ildə bunların ilk yəni şuarları məhz bundan ibarət idi ki xaricə yönəlik, xarici siyasətə yönəlik inqilabı sadir edirik. Və bu inqilabı sadir edərkən etmək istərkən bir sıra ciddi stratejilər əsasında bir sıra hərəkətlərə əl attılar. Bunlar Lübnanda təşkilatlana bildilər, nə bilim, bir sıra ölkələrdə təşkilatlana bildilər və bu bölgələrdə böhranın, ixtişaşın, hərc-mərcliyin və səbatsızlığın təməllərini ata bildilər və bunun əsas qaynağına çevrilə bildilər. Uzun müddət bu belə davam etdikdən sonra biz gəldiyimiz nöqtədə görürük ki, hətta məsələn, bunların ən güclü olduğu yerlərdən birisi məhz Livan idi. Livan Hizbullaha. Bunlar belə artıq Cumhur-i İslami'dən imtina etdilər. Yəni, bunların strateji hədəfləri xarici siyasətdə, xaricə yönəlik. Strateji hədəfləri tamamən iflasa uğradı. Strateji artıq bir plan qurma imkanına sahib deyillər. Daha çox bunların indiki davranışları məhz bir qisasçılıq, bir intiqam, şuursuzca davranışlardan ötəyə getmir. Bunlardan birisi də məhz gedib məsələn Türkiyədən 2 dənə yəhudini qaçırtmaq və yaxud hardasa bir yəhudiyə zərər vermək, normal bir insandır, yaşama hüququ olan, ailəsi ilə vaxt keçirmək istəyən bir normal bir insanı məhz dini mənsubiyyətindən dolayı zərər vermək. Bu sadəcə intiqamçı, qisasçı və heç bir işə yaramayan, heç bir məntiqi izahı olmayan şuursuz davranışdan ötəyə keçmir. Bugün Dağlıq Qarabağda tamamən bunlar hər şeylərini itirdilər. Orada narkotik ticarəti üçün bir baza açmışdılar, geniş bir bazaları var idi. Orada əkin sahələri var idi, narkotik maddələr üzərə əkin sahələri var idi. Bunların hamısını 44 günlük müharibə nəticəsində tamamən itirdilər. Artıq oralardan bir baza kimi istifadə eləmə imkanlarını itirdilər. Azərbaycana artıq təzyiq eləmək, Dağlıq Qarabağdan və yaxud Qarabağdan ümumiyyətlə təzyiq vasitəsi kimi artıq istifadə edə bilmirlər. Qafqaz bölgəsində, Cənubi Qafqaz bölgəsində artıq Ermənistan faktorunu, çünki Ermənistan özü belə bir şey, bir hərəkət eləmə iqtidarında deyil, hər hansı bir gücü yoxdur bir nə iqtisadi baxımdan, nə hərbi baxımdan, nə siyasi baxımdan, nə diplomatik baxımdan hər hansı bir gücü olmadığına görə İranın bu bölgədən də tamamən əli kəsildi.
indi sadece ve sadece Azerbaycan'dan kisas almak için büyük ihtimalle bu 14 nöferlik grup Dağlık Qarabağ'da terör təlimleri keçirmek için Xankəndindən bir 5-6 dana dünyaya terörist sudur eləmək üçün. Artıq da inqilab və yaxud bir ideolojinin sudurundan, ixracından gəlibdir. Gəlinən nöqtə artıq terörist sudur eləməyə, terörist istehsal eləməyə və terörist ixrac eləməyə çalışır. Böyük ehtimalla məsələnin mahiyyəti bundan ibarətdir. Yoxsa bu 14 nəfər... Amma bu da şuursuz bir davranışdır. Belə bir versiyanı da deyim. Onlar ola bilər mi o Rusiyaya bənzər? Çünki İran adlanan ölkənin bu intihari dronları var. Rusiya bənzər o dronlardan ermənilərə versin, onlar istifadə eləsin. Deyək ki, bəzi deyək ki, Azərbaycanın o Qarabağ bölgəsində inşa etdiyi projeleri dağıtmaq üçün hava yolları var, o bəzi ağıllı kəndlər var, digər yerlərə belə bir şey eləyə bilərlərmi? Məsələn, zaten o dronlar Ermənistan silahlı qüvvələrinin ixtiyarında var idi və vermişdilər də. Və bunlardan da istifadə eləməyə çalışdılar. Amma Azərbaycanın müdafiə sistemi kifayət qədər bu təhdidlərə qarşı hazırlıqlı idi və bunlara imkan vermədi. Dağlıq Qarabağda, yəni bugün Xankəndinə keçmiş bu 14 nəfərin əsasən İranın bacardığı yeganə işi mənə elə gəlir ki, gerçəkləşdirmək üçün gəliblər və o da bir terror şəbəkəsini orada formalaşdırıb və Azərbaycana qarşı bu şəkildə bir intiqamçılıq və qisasçılıq hərəkətini yola salmaq. Yəni, bir məsələni ki, Sayın Maşallah bəy, siz də dediniz, Sayın Çingiz bəy də dedi, yəni tutulan mövqeydən yəni, gedirik də, Azərbaycan prezidenti qəti şəkildə açıq mövqey qoydu, dedi ki, İran adlanan ölkənin nə bilim burada manevr keçirməsi, bu hərbi təlimlər bizi qorxuda bilməz, onun qarşılığını verəcəyik, verdik də biz də hərbi təlim keçirdik və cavabımız da aydındır. Eyni halda insan hüquq və azadlıqları çərçivəsində Güney Azərbaycanda yaşayan 40 milyon Azərbaycan türklərinin o mədəni hüquqlarından, ictimai hüquqlarından, fərdi hüquqlarından, milli kimliklərindən və mədəni irsindən, milli o dəyərlərindən danışdı və onun müdafiə olunması, qorunulub saxlanılması və həm də o 40 milyon Azərbaycan dövlətinin, millətinin bir hissəsi olduğunu vurğulaması bu rejimə ciddi bir cavab idi. Eyni ona bənzər cavabları da biz, məsələn, Almaniyanın Xarici İşlər Nazirliyinin, onun o kanslerinin danışığında görürük, Sayın Maşallah bəy, çox açıq şəkildə, məsələn, deyirlər ki, uşaq öldürən bu rejim bizə hər hansı bir məsələni diktə eləyə bilməz. Ya, məsələn, keçmiş prezident Bill Clinton'un xanımı Hillary Clinton açıqlamasında deyib ki, o zamana qədər ki, bu rejim BMT'nin o qadın hüquq məsələləri ilə bağlı adı orada hallanır, onun qrupu var, bu dözülməz bir haldır, oradan çıxarılmalıdır. Yəni, durmadan bu rejimin üzərinə gedilir. Bu getmə hara qədər davam edəcək və sizcə daha nələr edilməlidir ki, bəlirgin olsun, yəni açıq olsun. Çünki o insanlar ki, içəridə mübarizə aparır, o canlarını qoyurlar ortaya. Necə baxırsınız bu məsələyə? Maşallah. Sadıq bəy,
Cumhur-i İslami dünyada bir etibarı da biyaburuydu ve bugünler dahi o biyaburuculuk, bir etibarçılık yaptı, nihayete yetişipti. Bir iller boyu biz gelirik sazmanı millerler, orada görürdük, bunlar mesela gelirdiler orada bir no kudret mogeyinden danışırdılar filan edirler. İndi nümayəndələr əlbəttə bu dəfə də yekə bir heyət gətirmişdilər ora zədələməğa. Vəli difai vəziyyətdə qərar tapıblar. Heç kəs bunların sözünə qulaq asmır. Heç kəs onlara haqq vermir. Hətta cələsə qutulanda məsələn o NGO-lar elə Azərbaycanlılar, ərəblər, kütlər, o birisilər getdilər bunlar zədələməğa. Onlar və dəftərçələrin yığışdıra-yığışdırmaya aradan çıxdılar, Benoy'u qaçdılar orada. Bu hesabla ki, mümkündür bir şərait qabacalar onların, hətta canları da xətərə düşər vəziyyət. Yəni, belə bir vəziyyətdədirlər ki, məcamiyə beynəlmələrdə heç müdafiələri yoxdur. Və o rejimi bətçəkoş, indi məxsusən mətbuatda, Fransada məsələn, Liberasyon Ruznaməsi, hər gün təqribən İran rabitəsində röportajı vardı. O biri məmləkətlərdə elə hakeza bu məsail yayılıbdır və azma çox ki bir tacirlər ya onlar ki mənafiələri icra belirdi Cumhur-i İslamdan dif elirdilər. İndi də bu təhrimlər bahis olubdur ki İranın ticari münasibəti də ölkələrlə həddən artıq gəlsinə şayə. Öz əmərlərinin dediğine görə bu 3 ayda təqribən 40 dərsət mübadilat ticari gəli başaya. Məsələ buradadır ki dahi istəmir heç kəs bunlarla qəraldat bağlasın. Heç kəs istəmir alış-veriş eləsin. Heç kəs istəmir. Düzamı bir hakimiyyətə təbdil olubdur. Dediğim kimi dalıları fəqət Rusiya ilə Çinə möhkəmidir ki Rusiya özü dahi özündən dif eləyənmir. Çin də hazırdır ki bir dana qurunu vüstayı ziddi bəşəri hakimiyyətə görə öz mövcudiyyətin xətərə salsın. Məsələn Amerikanın qabağında dursun ya Avropa ilə münasibatın xaraplasın. Görürük ki eyni o zamanda ki Cumhuri İslami hey gündə deyir ki biz o qərardadı 25 illik qərardadı imzalayacağıq. Televizyon Çin gedir Rıza Pəhləvi ilə danışır və bir o zat verir də və əlamət verir ki bizə İslami hökumət qeyri-İslami məsələdə demək olmaz ki məsələn o Rıza Pəhləvidən dif eləyir. Vəli Cumhur-i İslamiyə bir əlamət verir ki biz sənə müxaliflərindən də danışırıq. Yəni, sən olmasan o birisilərdən də eləyə bilirik. Biz ticarət eləyək, danışaq onlarla, rəvabitimizi hepsi eləyək. Mən fikir edirəm ki, bir seri diplomatlar ki, var idilər, məxsusən Zadın dövrəsində, Ruhaninin dövrəsində, onlar hamısı qırağa qoyulublar. Hamısı hakimiyyətdən tərd olunublar. Odur ki, bu ildi 2 ay yarımda, nə ruhani, nə natiq-i nuri, nə mütəhəri, nə o birisi, bu birisi. Bunlar ki, məsələn, hədsi vurulurdu ki, mümkündür gəlsinlə səhniyə, mümkündür bir sərə hakimiyyətin siyasətindən difələsindən. Mütləq dinmirlər. O günlər rüznamələrin biri, yəni rəisi tohin eləmişdi onlara, demişdi ki, bəzi xəbas bu hərəkətdə imtihandan çıxmadılar. Ruznamələrin biri yazmışdı ki, sən mümtəhin nəyəsən, sən özün müttəhimsən o rabitədə. Sərahətən də yazmışdı ki, onlara dinmirlər, ondan ötürdü ki, rəhbərin siyasətlərini qəbul eləmirlər. Çünki bu faciəni onun nəzər altında görürlər vəziyyətində. Əgər gəlsələr, onu intiqad eləsələr, əmələn hər şey dəyər bir-birinə, dinmirlər, o alfətlərin o cürüsü görsədirlər vəziyyətdə. Xarici siyasət həmişə
Bir nu bir istikrarçımındır ki, bir tarafı siyaseti daxilidir, bir tarafı siyaseti xaricidir. Siyaseti daxilini görürük Cumhur İslam'dan emanadır. Siyaset xaricidir, ona taydır. Heç bir stratejik mövqe yoxdur. Əsən bu boltanlar ki çıxır, bu sənədlər ki ifşa olunur, nişan verir ki, hər ki hər kidir. Bir nu, məsələn, bir gəlir Ələm Hüdanın qabağını alın, onun danışığı gündə. Böhran yaradır filan Erbehman. Orada Sədiqi İmam Cümeyi Tehran deyir ki, rəhbər hər vaxt məsələn istəyir bir daha təsmin tutsun, gedir Cəmkərana, orada İmam Zamandan icazə alır, gəlir o təsmin tutur. Yəni bir növ cəfəngiyyat ki, cəmaat mütləq hazır deyirlə bunları qəbul eləsinlər vəziyyətində. Siyasət güzərlər də oturdular. O diplomatlar ki, varıdılar və bir növ Cumhur İslamının abırısın dünyada yükseliyirdiler. Onlar çekilip de qırağa. Dövbərində bir seri Hizbullahıdırlar ki qol mərif sağ əliyle sol əlini tanımır. Fakat möhür başlarının dərbağa möhürlərinin yerinə görə gəlib de bir postu məqama yetişibdiler və mütəssifanə bu şahidik ki məmləkəti veraniyə təhsil edirlər. Nizam ki, getməlidir. Vəli məmləkəti veran edirlər, onu düzətməsi sonradan böyük bir çətinliğinlə olacaqdır. Bu, Sayın Çingiz bəy yayın otağından deyirlər, zamanımız çox azdır. Qısa olaraq, biz deyə bilərik, artıq o islahatçı cəryanlar Sayın Maşallah bəyin də dediyi kimi, onlar da ha istədi bu rejimin abrını, heysiyyətini, yəni olmayan abrını, heysiyyətini də qorusun. O da mümkün olmadı. Hətta onlar özləri abırsız oldular və bildirdilər ki, biz yalandan müdafiə edirdik və yaxud yersiz müdafiə eləmişik. Məsələn, elə bu Cavad Zərifin bir para məsələləri açıqlandı ki, bizə meydan deyirdi ki, bu cür hərəkət ilə meydan deyirdi ki, bunu elə diplomasi bu cür qurulsun və ona görə də yəni biz öz başına bir şey deyirdik. Bizə belə deyirdilər, biz də ona uyğun davranırdıq və s. Sizcə bu qısa olaraq bu baskılar, bu biabırçılıq, bu daxildəki kütləviləşən etirazlar, orada yaşayan millətlərin milli istəkləri və s. hamısını yığsaq, deyə bilərik ki, bu rejim hər tərəfdən küncə sıxılıb və bu artıq qaçacaq yeri yoxdur. Ya özü özünü iptal eləməlidir. Çünki deyir ki, anayasamız çox gözəldir, dünyada ən yaxşısı budur. O tərəfdən deyirlər, bu kökündən dəyişilməlidir. Yəni, bu tərif təmcidlərdən artıq deyə bilərik ki, bu bitəcək və o çıxılmazlığı görəcək. Buyurun. Evet, ben vaxtımız az olduğuna göre ben mesela detallı izah etmeye çalışmayacağım. Sadece olarak bunu bir de rejimin öz nümayəndələrindən birisi, öz de en faşist, rasist nümayəndələrindən birisi olan Həddad Adil'in, yani Xamneyn'in məsləhətçisi, müşaviri Həddad Adil'in dilinden desək daha yaxşı olur. O açıq bir şəkildə ifadə edir ki, artıq nə ediriksə mümkün deyil. Yani bu rejim artıq bitibdi. Bu rejim artıq bitibdi. İran adlanan məkanda bu rejim artıq özünü tamamen bitiribdi, o qutarıb gedibdi. Burada sadece bu rejimden sonrakını artık İran sokaklar, küçeler, itirazçılar özleri bu prosesi halledecekler. Ama esas mesele bu rejim gittikten sonra, bu çatı uçtuktan sonra milletler ve insanlar bu yıkıntının altında kalmamak için ciddi şekilde alternatiflerini ortaya koymalı ve bunları müzakirə etmelidir. Azerbaycan Milli Hərəkatı
Elə proses başladığı gündən, hətta ondan illərlə qabaqcadan özünün alternativini ortaya qoya bildi. Mən digər qeyri-fars millətlər də aşağı yuxarı bu məsələyə hazır görünürlər. Amma mən bugün dövlətin dominant etnosu mu deyək və yaxud elə bir təsəvvür yaradılan Fars millətinin aydınlarına da tövsiyəm bundan ibarətdir ki, artıq gerçəkçi, yəni keçmişin siyasətçilərinin o malixulyayı anlayışları əsasında deyil, özlərinin gerçəkçi alternativlərini ortaya qoymağa çalışsınlar. Çünki nə bu rejimin, nə də bu dövlətin, yəni İran dövlətinin artıq bir gələcəyi yoxdur. Bəli. Və o həqiqətləri yalanlarla da artıq gizlətmək, örtbastır etmək və onun üzərindən oyun qurmaq imkanları demək olar ki, sıfırlanıbdır və sıfırlanmağa doğru gedir. Sizin də qeyd etdiyiniz kimi Əbdülhəmid Molevi hətta referendum tələb edir, ayrı seçkiliklə bağlı danışır. Orada qeyri-fars millətlərin bütün o milli, siyasi, mədəni haqları və digər məsələləri gündəmdədir və təbii ki, o həqiqətlər orada ortaya çıxır və getdikcə yeni bir sürəc, yeni bir mərhələ yaşanır və rejim də təbii ki, bu məsələlərdən daha ayrıca su istifadə etmək istəyirdi ki, demək olar ki, o məsələ ya o mərhələni də yavaş-yavaş aşırıq. Görünən o ki, bu proseslər hələ sürəcək, amma o sonunda sizlərin də qeyd etdiyiniz kimi bu rejimin artıq mahiyyəti hər kəsə bəllidir və gedəcək. Mən çox təşəkkür edirəm, zaman ayırdınız, yayın otağından deyirlər, vaxtımız yoxdur. Maşallah bəy, çox qısa son olaraq sözünüz varsa, demək istədiyiniz varsa buyurun və sonra Çingiz bəy və sağ olun. Sadık Bey, ben indi yok, belki neçə ildir bu nəticəyə yetişmişim ki, Cumhuri İslami cemaatın beynində sərnığın olubdur. Bağışlayın mənə. Yəni, millət dahi istəmirlər bu malla hükumətində yaşasınlar. İqtisadi, ictimai lihazdan da şahidik ki, iqtisadi kamilən əslən vəhşi kəsləgi mütləqə çatıbdır. Bərbad dəhərli hazırlar. Müdiriyyətdə ki, xəttin axirinə yetişiblər. Qalıbdır fəqət bu fiziki nabudçuluğu. Yəni, o ki, sipah, ərtəş filan behman, odur saxlayıbdır, o dağılsın. Və gənə bunu nə millət saxlayacaq, nə iqtisad saxlayacaq, nə müttəhidləri saxlayacaqdır, heç biri saxlamayacaq. Bu getməlidir, o məruf sözdür, deyirlər ki, getməlidir, o yəqindir, dəmə nədir, deyirlər, diruzud darət, vəli suxtusuz nə darət. Tez geci vardır, amma zadı yoxdur. Bu, yəni, düzələn bir şeydir. Şübhə götürməzdir. Bəli, şübhə götürməzdir. Çingiz bəy, buyurun. Mən təşəkkür edirəm sizə, hörmətli maşallah bəyə. Sizinlə bir yerdə olmaq çox gözəldir və dəyərli millətimizin nümayəndələrinə mən təşəkkür edirəm. Sizlərə fikirlərimizi sizlərin huzurunda bəyan etmək çox gözəldir. Mənim üçün çox böyük bir qururdur. Hər kəsə təşəkkür edirəm. Sağ olun, var olun. Çox minnətdaram. Hər ikinizə zaman ayırdınız, təşrif gətirdiniz dəyərli millətimizə. Biz də sözlərimizi deyək, öz sözlərimizi, öz düşüncələrimizi və gerçəkliklər əsasında başqaları imkan verməyin. Bax, dəfələrlə mən bunu deməyə çalışıram ki, başqalarına imkan verməyin bizim fikrimizi, düşüncəmizi, bilgimizi öz istədikləri əsasında o, necə deyərlər, yönləndirsinlər. Bizim həqiqətlərimiz var, bilgilərimiz var. O həqiqət və bilgilər bizi öz yolumuzda irəli götürəcək və biz buna qadirik. Çox təşəkkür edirəm bir daha siz dəyərli tamaşaçılara və
yayın otağındaki dostlarımıza, Sayın Maşallah Bey ve Sayın Çingiz Bey, nöbeti verişlere kadar sizleri Tanrı'ya tapşırıp ve sağ olun diyelim. Sağ olun.